Dobra. A, jedno, ja mam teraz. Dobra. Masz charakter. A, na budę, bo mam tu brachu, dalej sam sobie mam. Ja w ruchu to wrano, wszyscy tam masz już element, ja. Element, na bazie ryby, ja sobie. Kapılar belediye satırlar bizi. Bunun başka adı yok. Burada başka bir yok. Ha, sen mi ne yandırır? Çok ucuz satırlar. Çok ucuz satırlar. Hiç bölüşmüyorlar. Satsaydın da meli kılıp bile bize verirdiler. Oturardık hele. Biraz trahat ederdik. Biraz eşi bazı elimizde işte eşe ihtiyacı yok. İnşallah hakkı adalet yerini taparız. Niye oturma? Ben oturuyorum. Çıkma mı bu işte? İkisi. Ha? Ben ne perişim. Красиво. Я уже выполнил пару скоп осталось. Это мои братья, все нормально. Я должен так сидеть, а? Что мне переживать за чего-то? А, kaldı ki bu işin materialını her birisi gördüğünüz için hamıya subut elədi ki bunların konusu verdiği ittihamlar, verdiği konusu subutlar hamısı boşlu bozluqdur. Her bir şey subutla, faktla bunları koyduk qabağına. Heç birində şərəfi, qeyrəti çatmadı ki birimizin sözünü kəsib, sözünə söz qoysun, subut eləsin nəyəsə. Çünki bilirlər ki biz düzü, haq tərəfindəyik. Verdi bu zərərçəkmişin advokatı qaçdı, prokuror bir dənə başını qaldırmış. Çünki şərəfsizlik, qeyrətsizlikləri. Onlar bilmirlər ki şərəf, qeyrət, namus nə deməkdir. Sizin mən yenə deyirəm, siz özünüz də gördünüz ki mən öz bəzi vəzifədə olan İsrailin işi səfirlikdir, başqasıdır. Bunları nə ayağına vermədim. Nə anbusu, nə başqasını gördünüz ki vermədim. Mən sizdən xahiş edirəm. Mən burada əziyyət çəkirəm. Yoxsa mən vermirəmsə siz də başqa dildə eləməyin. Heç kəsin yanında bizim problemimizi danışmayın. Heç kəsə povod verməyin. Öz dilimizi, öz problemlərimizi həll edərik. Qaldı ki bunların yanında biz bizimkiləri tərifləməli, qorumalı, fərq eləməz. Deputatı olsun, səfiri olsun, kim olur olsun, diplomatı olsun, ambusman olsun. Fərq eləməz, səhv olsa da bizimkidir. Və heç bir Azərbaycan səfiri, dünyada olan Azərbaycan səfirlərinə nə erməni dığası, heç kəs hücum elə bilməz. Elə problem gələndə bir olun, harada yaşırsa yaşayın, bir olun, qoruyun. Bu həyatda bizə birlik qalacaq. Başqa heç nə qalsın da heç kəs, o birisi dünyaya var dövləti və yaxud cibində pulu heç kəs aparmaz, vəzifəsini aparmayacaq. Amma biz göstərməliyik bütün dünya biz birik, prezidentimizin arxasında ayaq, Lüboy vaxtı prezidentin Lüboy əmrini izdra eləməyə hazırıq. Heç kəs də bizim qabağımızda dura bilməzdi. Heç bir tarixdə yoxdur. Biz elədiyimizi tarixdə yoxdur ki, 44 gün ərzində bunları diz çəkdirdi ki, bunlar başladı davan yalamağa. Fransanın bacı oldular. Qəşəb prezidentimizin sözləri var. O sözləri də həmişə trend edilir. Və həmişə dəstək olunur. Qaldı ki, başqa şeylərə, hər biri zarfıların can sağlığı, hər bizə... Adama da o təhsil. Ha? Adama da o təhsil. Ünitazla qaçanlar burada bizi pulla alın. Ha, box yerlər, ünitazla çəkişirənləri, onların hamısının cavabını verəcəyik, qələt edirlər. İnanın siz istəsən, bunu bu ailəndə ki, bunlar usul var. 2 dəqiqə nəzərdə çıxardaram, biz bunlar bizi saxlaya bilməz burada. Biz prosto bunların gözləri ölçünə baxaq neyilir. Mənim üçün bunların qanunu qanun deyil. Mən prosto gözləyirəm. Vallahi billahi özləri bilirlər ki, çıxardaraq. Bizi bura bizdən nə ilə gətirəcəksə, 100 nəfər olsun, 1000 nəfər olsun. Stok bir çalavik niyə bula? Ya o da na ruskim üzə kez qarşı var. Перед нами даже 1000 человек не смог стоять. Я вас уверяю, эти 1000 кто пойдет против нас, они станут на колени. Никому я не позволю относиться плохо по отношению к нам, к нашему государству и топтать наши законы. Никому этому не позволим. Мы будем добиваться своей справедливости, чтобы наши законы не нарушались. Все, заходим. Да. Все, хорошо, ладно, расслабляем. Прокурор, интересно, где вы потеряли мужество? Вы продали свою честь, достоинство. Вы продали свою честь, достоинство, сфабриковали дело, и сами ничего не стыдно, еще стоите тут. Вы сами прекрасно понимаете, что вы дело, которое сфабриковали, это что-то доказано. Вы продали свою честь, достоинство, определенные. Вы и ваше начальство. Если у вас было хоть капли чести, достоинства, вы бы вели бы порядок свою работу. Вы не превышали бы свои полномочия, вели бы по букве закона, который вы сами написали. Если вы не можете отталкиваться от своих законов, то есть вести правильно свою работу, это означает, что вы сами беспредельщики. Вы сами все законы нарушаете. Это все подтверждается вашими действиями. У человека должна быть мужество. Я же вам сказал, что Всевышний Аллах всех людей одарил двумя способами. Мужеством и характером. У вас стержня нет. Мужества нет. Характера нет. Потому